Hər vaxtınız xeyir olsun. Kanal 13-ün efirində xəbərlər izləyirsiniz. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olmağı və videoların daha çox insana çatması üçün bəyənib paylaşmağı unutmayın. Bugün saat 09:15 radələrində Dövlət Sərhəd Xidmətinin Qaradağ rayonunda yerləşən Ensaylı hərbi hissəsinin müddətli həqiqi hərbi xidmət hərbi qulluqçusu 2019-cu ilin aprel ayında həqiqi hərbi xidmətə çağrılmış əskər Qurbanlı Natiq Elçinoğlu təsərrüfat işlərinin görülməsi zamanı ehtiyatsızlıq səbəbindən baş vermiş bədbəxt hadisə nəticəsində dünyasını dəyişib. Bu barədə Dövlət Sərhəd Xidmətinin mətbuat xidmətindən məlumat verilib. Dövlət Sərhəd Xidmətinin və Hərbi Prokurorluğun əməkdaşları tərəfindən hadisə ilə əlaqədar müvafiq araşdırma aparılır. Türkiyə və Azərbaycan ordularının 29 iyul 10 avqust birgə hərbi təlimləri Ermənistanda ciddi narahatlığa səbəb olub. Belə ki, dünən müxalifət partiyalarından birinin rəhbəri baş nazirə müraciət edərək Paşinyan istirahət zamanı deyil, türklər üstümüzə gəlir deyə çağırış edib. Bugün isə Ermənistanın Müdafiə Naziri David Tonayan və Baş Qərərgah rəisi Onik Kasparyan təcili görüşlərə başlayıb. Erməni mətbuatı yazır ki, David Tonayan Rusiyanın Ermənistandakı səfiri Sergey Kapirkin ilə görüşdə Türkiyə və Azərbaycanın siyasi və hərbi addımlarını dəyərləndirərək bu təlimləri bölgənin stabilliyini pozan hal kimi qiymətləndirib. Ermənistan Silahlı Qüvvələri Baş Qərərgah rəisi General-Leytinant Onik Kasparyan isə ABŞ-ın Ermənistandakı səfiri Lin Treysi və ABŞ səfirliyinin hərbi attaşəsi Polkovnik Scott Maxwellini qəbul edib. Görüşün təşəbbüsçüsü isə erməni generalın özü olub. Görüşdə regionda yaranmış vəziyyət, hərbi siyasi vəziyyətin inkişaf perspektivləri müzakirə olunub. Türkiyədə Twitter, Facebook kimi milyonlarla istifadəçisi olan sosial media şirkətlərinə bir sıra öhdəlik və sanksiyalar nəzərdə tutulan qanun layihəsi qəbul edilib. Layihə iyulun 29-unda parlamentin baş məclisində qəbul edilib. Tənzimləmə nəşrlərin təşkili və bu nəşrlər vasitəsilə törədilən cinayətlərə qarşı mübarizə haqqında qanunun bəzi maddələrinə dəyişikliklər nəzərdə tutur. Belə ki, yeni tənzimləmədə öhdəlikləri yerinə yetirməyən provayderlər üçün nəzərdə tutulmuş 10 min lirədən 100 min liraya qədər inzibati cərimə 1 milyon lirədən 10 milyon liraya qədər artırılacaq. Tənzimləmə ilə şəxsi hüquqlara hücum, böhtana, təhqirə görə məzmunun bloklanması və ya silinməsi ilə yanaşı, unudulmaq hüququ da istifadə edilə bilər. Belə olan hallarda adları çəkilən və şəxsi hüquqlara hücum kimi qiymətləndirilən yazılar axtarış zamanı görünməyəcək. İqtidar partiyası sayılan Ədalət və İnkişaf Partiyası tənzimləməni təhqir, şəxsi həyata müdaxilə, cinayət məzmunu daşıyan paylaşımlarla bağlı problemin aradan qaldırılacağı ilə əsaslandırır. Müxalifət isə Parlamentə Ədalət və İnkişaf Partiyası və Milliyyətçi Hərəkat Partiyasının ortaq imzası ilə daxil olan dəyişikliyi hakimiyyəti müxalifləri susturmaq üçün senzura mexanizmi kimi istifadə edəcəyini düşünür. Səbaylı rayon məhkəməsi qanun nəşrlər evini 1500 manat cərimə edib. İddia Gömrük Komitəsi tərəfindən irəli sürülüb. Buna səbəb kimi qanun nəşrlər evinin qısa idxal bəyannaməsini təqdim etməməsi göstərilib. Bu barədə isə məlumatı nəşriyyatın direktoru Şahbaz Xudoğlu paylaşıb. O yazıb ki, məhkəmə nəşriyyatın təmsilçisi olmadan qərar qəbul edib. Stat, iyulun 28-ci apellyasiya şikayəti verdik, amma birinci instansiya məhkəməsinin qərarını qüvvədə saxladılar. İlin günün bu vaxtında üstümüzə 1500 manat da yüklədilər. Statın sonu. Şahbaz Xudoğlu məsələ ilə bağlı Ali və Konstitusiya məhkəmələrinə şikayət edəcəklərini də bildirib. Karantin qaydalarının yumşaldılması ilə bağlı danışan deputat Fazil Mustafa açıqlamasında vətəndaşların ailə tərkibinə görə 20 gün rayonu getməsinin mümkün ola biləcəyini bildirib. Həm insanların rayonlara gedib istirahət edə biləcəklərini söyləyən deputat, həm də vətəndaşların həmin yerdə təcrid olunmağa öhdəlik götürəcəklərini qeyd edib. Stat, rayonlarda evi olan istirahətə getmək istəyən ailəli insanlar var. Belə ki, bu şəxslər ailə tərkibini göstərməklə təcrid olunub, öhdəlik götürüb istirahətə gedə bilər. Götürdüyü öhdəliyə əməl etmədiyi halda isə müvafiq orqanlar tərəfindən cəzalandırıla bilərlər. Cəzalar isə öhdəlik götürən rayona 50 nəfərlik məclis təşkil edərək qaydaları pozan insanlara aid olar. Təcrid olunan ailələr yalnız təyin olunan müddətdən sonra geri qayıda bilər. Statın sonu. Sağ olun, daim yenilənən kanalımızı izləməyi unutmayın.